Rövnəq Abdullayev uzun illərdir ki, büdcənin və ixracın xeyli hissəsini təmin edən Azərbaycanın ən böyük dövlət şirkəti olan SOKAR-ın rəhbəridir və dövlət neft şirkətinin strukturuna daxil olan başqa profilli yeni müəssisələri nəzərə alsaq, o həm də qeyri-neft sektorunda prioritetli aparıcı şirkətə çevrilib. Ümummilli lider Heydər Əliyevin və Prezident İlham Əliyevin neft strategiyası SOKAR kimi bir neft nəhənginin yaranmasını əvvəlcədən müəyyənləşdirdi. Buna görə də Rövnəq Abdullayevin və rəhbərlik etdiyi şirkətin adı hər gün medianın və ictimaiyyətin diqqət mərkəzindədir və təəssüf ki, həmişə bir mənalı olmasa da bunu başa düşmək asandır. Dövlət şirkətində istənilən çatışmazlıq bu dövlətin çatışmazlığıdır. Dövləti tənqid edən həvəskarlar isə az deyil. SOKAR prezidentinin istefası ilə bağlı son açıqlamanı da yalnız bununla izah etmək olar. Ancaq tənqidçilər bu dəfə onu nəyə görə çıxardılar? Bu barədə daha ətraflı məlumatı Oxu.az saytından əldə edə bilərsiniz.